Astaradan 15 ədəd partlamamış top mərmisi tapılıb. Mərmilər şəhərin Həzi Aslanov küçəsində qazma işləri aparlarkən sakinlər tərəfindən aşkar olunub. Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə məlumat verilib. Anamanın xüsusi əməliyyat qrupu əraziyə cəlb olunub. Baxış keçirilən zaman həmin yerdən tapılan sursatın 10 ədəd 82 mm-li BK-881, 2 ədəd 107 mm-li BK-883, 1 ədəd 82 mm-lik O 883 və 2 ədəd 73 mm-lik BK markalı top mərmiləri olduğu müəyyənləşdirilib. Tapılanlar ərazidən götürülərək zərərsizləşdirilməsi üçün Bakı şəhərinə aparılıb.